Bu gün mənə SheArtdan çox gözəl bir bağlama gəlib. Bu çox gözəl bir aksesuar saxlama qabıdır. Gəlin baxaq içərisində nə var. İçərisi çox gözəldir. Buradan seplərinizi asa bilərsiniz, içinə aksesuar yerləşdirə bilərsiniz. Burada mənim üçün çox gözəl bir sep göndəriblər. İndi bunu da taxacam, baxasınız. Və belə üzük göndəriblər. Heç taxa bilmirəm deyəm. Və aksesuar qabının bir də bu hissəsində belə bir hissə var. Bunu həm öz evinizdə istifadə edə bilərsiniz, həm də səyahət edərkən özünüzlə apara bilərsiniz. Çox genişdir içərisi. Bu arada materialı o qədər gözəldir ki. Bu qabın materialı isə vilurdur. Yup-yumuşaqdır. Bu hissədən belə açılır. Çox bəyəndim. Mama. Baxın necə gözəldir. Uşaqlara aid bir söz, bir yazı üzərimdə olanda çox sevinirəm. Bax Nigar. Nə gözəldir. Aa, nə qəşəngdir. Bir də bağlamanın içərisində belə çox gözəl bir şam göndəriblər. Nə qəşəng var. Gözləmirdim bu arada. İyi, qəşəngdir. Aa, nə qəşəngdir. Çox gözəl bir yeni il bağlaması idi. Təşəkkür edirəm.